ateşlerde belki Ece son sözünü deme için hak yolundan dönmeyecek azatlığa yetme için hak yolundan dönmeyecek azatlığa yetme için esker vatan emaneti yurt emaneti esker ocağı emaneti oğul emaneti esker vatan emaneti yurt emaneti esker ocağı emaneti oğul emaneti. Şehitleri geri dönme son galebe çalınmasa silahınla sen yürüme son galebe çalınmasa silahınla sen yürüme esker vatan emaneti, yurt emaneti esker, ocağı emaneti, oğul emaneti esker, vatan emaneti, yurt emaneti esker, ocağı emaneti, oğul emaneti. Göz yoldadı, kulak sesle savaşımız zafer olsun. Esker vatan emaneti, yurt emaneti. Esker ocağı emaneti, oğul emaneti. İlk olarak şehitlerimizin aziz hatirasını bir dakika bir sükutla derin hürmet ve ihtiramla yad edin. Allah şehitlerimize rahmet eylesin.
gelmiş. İtirilen torpaklarda kanı tökülen uşakların, yaşlıların, yüreğine övlat nanı tökülen anaların kisası. Ermeni esir düşmesin diye özünü kayadan atan gelin bacıların ruhu rahat olur. Bəli, o arzu gerçek. Azərbaycan tarixi qələbəsi. Azərbaycan xalqı zəfər çaldı. Bu zəfəri bizə yaşanan zəfər şərbəti, zəfər şirinliyini bizə daldıran Ali Başkomandanıma, Müzəffər orduma, öz birliyini nümayiş etdirən xalqıma eşq olsun. Eşq olsun qanını, canını, vətəni, torpağını bütövlüyü uğrunda fəda edən şəhidlərimiz. Eşq olsun iki gözünü itirib, qaranlıq dünyadan xalqının işıqlı gələcəyini görən qazilərimizə. Zəfər tarixini yazanlar, xalqın zəfər tarixində əbədi olaraq qalacaq. Hörmətli müəllimlər, əziz şagirdlər, sizlərin icazənizlə Zəfərin Mübarək Azərbaycan adlı tədbirimizi açıq edin. İlk olaraq söz verdim. Məktəbimizin məzunu, yeraltı sərvətimiz olan Şəhid Tahir Nişanlı atası Afa. Əziz məktəblilər, əziz məktəb rektori, müəllimlər, kənd əhalisi, Allah sizi salamat eləsin. 7 noyabr Azərbaycan Respublikası üçün ən önəmli, 8 noyabr ən önəmli günlərdən biridir. Amma bugünkü bu ayın 7-si mənim üçün ən qara gündür. Zəfərə bir gün qalmış mənim oğlum dünyasındadır. Daşaltıca, Şuşada. Allah bütün şəhidlərə rəhmət eləsin. Ali Başkan'dan komandamıza Allah canını ovan versin. Onun rəhbərliyiyle qanun tökən ordumuz da yenə Qələbəyə, şükür Allah, Nüavr'ın 8-də Qələbəyə imza atdı. Allah ordumuzu salamat eləsin. Tədbiri təşkil edən kollektivi salamat eləsin. Müəllimlərimizi salamat eləsin. Hələ 3 ildir bir dənə tədbir olsun bizim kətdən, məktəbdən, kollektivdən kənar çəkilməyək. Allah hamızı salamat eləsin. Çox sağ olun. Allah sizi var eləsin. Hörmətli toplantı iştirakçıları, hamızı salamlayıram. Bugün çox şərəfli bir gündür. Torpaqlarımızın azad olunması, ərazi bütövlüyümüzün bərpası və düşmən üzərində zəfər qələbəmizi qeyd edir. 27 sentyabr 2020-ci il tarixdə Ermənistan Azərbaycana qarşı təhqiqat törədərək biz döyüş mövqelərimizi atışa tutmuşdur. Müharibə dövründə hamımız birləşdik, ordu xalq birliyi, Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin müzəffər ali baş komandanı Cənab İlham Əliyev rəhbərliyi və yenilməz rəşadətli Azərbaycan ordusunun işsizsiz qəhrəmanlığı nəticəsində 10 milyonluq Azərbaycan xalqı 44 gün ərzində 28 il həsrətində ordumuz Qarabağımızı azad etdi. Azərbaycan ordusu 2-ci Qarabağ müharibəsində öz zəfər yürüşü və dünya hər tarixində parlaq səhifələr yazdı. 2020-ci il noyabrın 10-da barbarlığa, vəhşiliyə, bəşəriyyətə qarşı yönəlmiş erməni cinayətlərinə son qoyuldu. Vətənimizin ərazi bütövlüyü bərpa olundu. Həm də Azərbaycan xalqının tapdalanmış qürurlu mənəviyyatı özünə qaytarıldı. Artıq Azərbaycan bayrağı Xan kəndində dalğalanır. Şanlı qələbəmiz uğrunda canlarında keçən şəhidlərimizə, ulu Allahla rəhmət qazilərimizə şəfa diləyirik. Üsrəni bayrağımız daimi zirvələrə dalğalansın. Zəfər bizə çox yaraşır, zəfərimiz əbədi olsun. Sentyabrdan başlanan 44 gün davam edən və Dağlıq Qarabağda daxil olmaqla işğal altındakı torpaqlarımızın qaytarılması ilə nəticələnən vətən müharibəsi tariximizin ən parlaq səhifəsi. Qələbəli Azərbaycanı eşq olsun deyib sözü məktəbimizin direktoru Sahil Ağayevə verir. Əziz qonaqlar, əziz şagirdlər, bu qələbə günü münasibəti ilə hamınızı təbrik edirəm. Hamınız xoş gəlmişsiniz bu gözəl günə, bu şərəfli günə, əlamətlər günə. Tarixdə
əvəzi olmayan bir günə. Bugünkü gün bizlər üçün, Azərbaycan üçün, bütün dünya Azərbaycanlılar üçün ən şərəfli gündür. Hikmət Mirzəyevin sözləri ilə desək, bizim ordumuz, xalqımız Ali Başkomandanla birləşərək Azərbaycanın itirilmiş torpaqlarını geri qaytardı. Azərbaycanın şərəfini geri qaytardı. Azərbaycanın namusunu geri qaytardı. Bugünkü gündə çıxış etmək, bugünkü gündə söz demək nə qədər çətinsə, nə qədər də o qədər də şərəfli, o qədər də qürurlu. İrəli Azərbaycan olar. Azərbaycan xalqı 30 ilə yaxındır bu əmri gözləyir. 30 ilə yaxındır ki, qələbəni gözləyir. Və o əmir 2020-ci ilin sentyabrın 27-sində gəldi. O əmirlə birgə Azərbaycan ordusu əks-hücum əməliyyatına başladı. O əmir ki, bütün Azərbaycan xalqını bir yumruq altında birləşdirir. Bütün dünyaya xalqımızın birliyini, gücünü, yenilməzliyini bir daha sınırlar. Sentyabrın 27-sində başlanan əks-hücum əməliyyatı fitnəkar düşmənin sonunda öz məğlubiyyətini anlayaraq noyabrın 10-da kapitulyasiya aktının imzalanması ilə sona çatdı. 44 gün, cəmisi 44 gün çəkmiş olan vətən müharibəsinin sonu 30 il ərzində əldə oluna bilməyən qələbə ilə bitmişdi. Azərbaycan ordusu bu zaman ərzində Azərbaycanın 20% işğal olunmuş bütün torpaqlarını geri qaytardı və bütün dünyaya özlərindən sonra misli görünməmiş qəhrəmanlıq səlnaməsi buraxdı. Qarabağda başlanan uğurlu əks-hücum əməliyyatı nəticəsində noyabrın 9-da 9-una dək 5 şəhər, 4 qəsəbə, 286 kənd işğaldan azad edildi. Kapitulyasiya aktına görə isə bir güllə atmadı. Noyabrın 20-si Ağdam, 25-i Kəlbəcər, dekabrın 1-i isə Laçın rayonları Azərbaycana qaytardı. Azərbaycan bayrağı bütün şəhərlərimizdə işğal altından azad olunmuş şəhərlərimizdə qaldı, dalğalandı. Beləliklə, Azərbaycan müharibəni həm döyüşməyir, həm siyasi müştərdə qazanaraq öz qüdrətini bir daha dünyaya sübut etdi. Təbii ki, bütün bunları qeyd edərkən strateji üstünlüyü və qələbəni təmin etmiş Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin siyasətindən danışmamaq olmaz. Bütün bu illər ərzində münaqişənin həllinin sülh yolu ilə həll olunması üçün başda Ulu Öndər Heydər Əliyev olmaqla və onun layiqli davamçısı Ali Başkomandan İlham Əliyev çox çalışmış. Dəfələrlə dünyanın bu məsələnin həllinə baxması üçün masaya dəvət etmişdir. Amma 30 il davam edən beynəlxalq riyakarlıq nəticəsində bu məsələ öz həllini tapmamış və Azərbaycan öz haqqını tələb etmək və öz hüququnu qorumaq naminə vətən müharibəsində başlayaraq onları 30 il ərzində etmədiklər öz gücü hesabına əldə edir. Vətən müharibəsinin ilk günlərindən, ilk saatlarından etibarən Azərbaycan xalqı Türkiyənin dəstəyini hiss etdi. Qardaş Türkiyənin dəstəyi müharibənin aqibətini müəyyən etmiş həllici amillərdən biri oldu. Türkiyə prezidentinin ilk saatlərdən Azərbaycan xalq işinə öz dəstəyini verdi. Onun açıq, birmənalı və sərt açıqlamaları Azərbaycan xalqını çox sevindi. Türkiyənin Azərbaycana verdiyi siyasi və mənəvi dəstək hər bir Azərbaycan vətəndaşını qürurlandırdı və sevindirdi. 44 günlük müharibənin hər günü növbəti ərazilərimizin işğaldan azad olunması ilə yekunlaşdı. Azərbaycan Ermənistanı məğlub etdi, işğala son qoydu. 44 günün hər günü şanlı tarixdir bizlər üçün, əziz şahidlər. Hər gün Azərbaycan ordusu irəli gedirdi, hər gün yeni şəhərlər, kəndlər, qəsəbələr, yüksəkliklər azad edilir. Və Ali Başkomandanımız Cənab İlham Əliyev öz Twitter saytında bu məlumatları qürurla verdikdə bütün Azərbaycan xalqı ağlayanı kim, sevinc gözyaşları saxlaya bilməyəni kim,
necə deyim, sevincdən gülən kim, sevincdən oynayan kim. Çünki həqiqətən tarixdə görünməyən bir hadisələr baş verir. Bu haqsızlığa son qoyulsun, ədalət zəfər çalsın, tarixi ədalət zəfər çalsın. Müharibə dövründə Prezident İlham Əliyev tərəfindən səsləndirilən nitqlər öz emosionallığı ilə fərqlənirdi. Bu məqamlarda ürəkdən səslənən, xalqın hisslərini əks etdirən hər bir söz, hər bir fikir xalqın hafizəsini əbədi həkk olur. Dillər əzbərinə çevrildi, dövlət başçısının gələcəyi ümid dolu sözləri insanları itkilər qarşısında sönməməyə, əksinə qürurla durmağa ruhlandırdı. Prezident İlham Əliyevin xalqa müraciətlərində düşmən tərəfə ünvanladığı mesajlar bugün əhalinin dilində əzbərə çevrildi. Vətəndaşlar müharibə dövründə Prezidentin simasında artıq ölkəni idarə edən rəsmi şəxslə bərabər doğma insan, xalqının yenilməz övladını gördü. Prezident İlham Əliyevin müharibə ilə bağlı nitqlərini və çıxışlarını bütün ölkə əhalisi təqdir etdi. İnformasiya müharibəsində də qələbəyə səbəb olmuş Prezident İlham Əliyevin siyasi peşəkarlığından söz açmaq həqiqətən olmaz bizim üçün. Müzəffər Ali Başkomandanın müharibə ilə bağlı müsahibələri 21-ci əsr üçün yeni üslub, yeni model, nit strategiyası hesab edilir. Prezident İlham Əliyev hərbi sahədə olduğu kimi diplomatik və informasiya savaşı cəhəsində də misilsiz rəşadat göstərmiş. Azərbaycana qarşı informasiya blokadasını yarmış, müharibənin gedişində və müharibədən sonra onlarla aparıcı xarici kütləli informasiya vasitələrinə müharibələr, müsahibələr vermişdir. Bu müsahibənin hər biri Azərbaycan diplomatik uğurudur. Beynəlxalq təşkilatlar vasitəsilə ölkəmizə təzyiqlər cəhdinin qarşısını mütəvəqqiyyətlə aldı. Müsahibələr artıcıl dünyanın ən müxtəlif ölkələrinin müxtəlif kanalları vasitəsilə aparıldı. Müsahibələri real mübarizə və silah üslubuna çevirən Azərbaycan Prezidenti bu müharibədə də qalib gəldi. Həmin nitqlərdə gerçəklikdən doğan konkret qətiyyət, iradə əsaslı şəkildə yer alır. Müzəffər Ali Başkomandan verdiyi müsahibələrlə münaqişə ilə bağlı dünyanın fikrini dəyişməyə müvəffəq olur. Ümumili lider Heydər Əliyevin müstəsna xidmətləri sayəsində formalaşan və inkişaf yoluna qədəm qoyan Azərbaycan Silahlı Qüvvələri bugün Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında öz xalqına qələbəni bəxş etmiş Müzəffər Orduya çevrilmişdir. Aparılan uğurlu siyasət və görülən davamlı tədbirlər sayəsində Azərbaycan ordusu dünyanın ən güclü orduları sıralarındadır. Ordumuzun müasir texnika ilə təchizatı müntəzəm olaraq keçirilmiş təlimlər, ordumuzun döyüş potensialının gücləndirilməsi, hərbi sənayenin yaradılması və ixaldan müəyyən dərəcədə asılılığın azaldılması bütün bunlar məqsədyönlü şəkildə aparılan siyasətin tərkibidir. Ölkənin hərbi potensialı dayanmadan artır. Azərbaycan ordusu Cənubi Qafqazın ən qüdrətli ordusudur. Azərbaycan ordusu döyüş hazırlığına görə MDB məkanında öz sıralarında, ön sıralarda gedir. Ötən 17 ildə ölkəmizin müdafiə sisteminin möhkəmləndirilməsi, silahlı qüvvələrdə aparılan islahatlar və bunun nəticəsi olaraq baş verən keyfiyyət dəyişiklikləri Müzəffər Ali Başkomandan İlham Əliyevin ordu quruculuğundakı davamlı işinin nəticəsidir. Azərbaycan ordusu maddi texniki təchizat, döyüş hazırlığı və döyüş ruhu baxımından tam üstünlüyə malikdir. Ordumuz istənilən tapşırığı yerinə yetirmək iqtidarındadır. Azərbaycan əsgər və zabiti yüksək mənəvi psixoloji keyfiyyətlər göstərir. Əsgərlərimizin yüksək döyüş ruhu və əzmkarlığı bizə qələbə qazandırdı. Yaralanan əsgərin yarası hər bir Azərbaycanlı yarasıdır. Hər bir şəhid xalqın unudulmaz qəhrəmanıdır. Şəhid ailələrinə ölkəmizdə xüsusi diqqət göstərilir. Dövlət tərəfindən bütün lazım işlər görülür. Azərbaycan şəhid ailələrinə göstərilən diqqətə görə dünya miqyasında nümunə sayılır. Qarabağ müharibəsində həlak olmuş qəhrəman övladlarımızın ailələri tam miqyasda evlərlə, mənzillərlə təmin olunacaqdır.
Dövlət öz əskərinin yanındadır. Qarabağ qazilərinə dövlət tərəfindən lazım dəstək göstərir. Onların məişət problemləri həll olunur. Hər kəs əmin ola bilər ki, dövlət öz əskərinin yanında olacaqdır. Azərbaycan əskəri böyük qəhrəmanlıq, şücaət göstərir. Vətən uğrunda şərəflə vuruşur. Öz adlarını Azərbaycan tarixinə yazır. Bəli, Azərbaycan xalqı bu qələbəni asanlıqla əldə etmədi. Bunu canlarından, hüquqlarından keçmiş. Vətən oğullarının sayəsində əldə etdi. Bunu bitirib tükənmədən daima qəlbi ordumuzun yanında döyünən xalqın sayəsində əldə etdi. Bunu hər daim Azərbaycanla birgə mübarizə aparan Ali Baş Komandanın sayəsində əldə etdi. Və bu həməkliyi hamıya nümayiş etdi. Bundan sonra bütün dünya bilsin və eşitsin ki, Azərbaycan güclü dövlətdir. Azərbaycanın güclü ordusu var. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan! İndi isə vətənpərvər şəhidlərimiz üçün gözəl bir musiqi növləri. Şanlı ordumuzun rəşadən heyranı yox, döyüşən hər əskərin cəsarətin heyranı yox. Ali Baş Komandanın siyasətin heyranı yox. Düşmanı yanarsan çaş başa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan. Sorğusu yox, nasıl bir dövlətinsə bizim kimi ordusu yox. Neçə dövlət yığılıb gəlsə yenə qorxusu yox. Kürəyin söküyübdür qardaşa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan.
şərəfimizdir. Tariximizi unutmayaq və unutdurmayaq ki, xalqımız bir dağıtılar yaşamaq. Tariximizi xatırlayaq ki, gələcək nəsil öz düşmənliyidir. Biz bir daha qürurla deyirik. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. 44 günlük qəhrəmanlıq savaşımız tarix boyu şanlı qürur mənbəyimiz olacaq. Tarix müəllimi Mirxan müəllim, söz sizdədir, buyurun. Salam təlim iştirakçıları. Şagirdindən, müəllimindən tüm şəhərdirsə, mən danışanda diqqətli olmanızı xahiş edirəm. Bu bir növ mənə qarşı olan hörmətsizdir. Bu günləri biz, əziz məktəblilər, qonaqlar, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin rəhbərliyi altında böyük qələbənin təcəssümü olan Zəfər gününə toplaşmışıq. Bu böyük tarixi gündür, böyük qələbədir. Ola bilsin ki, biz bu günləri bunu layiqincə qiymətləndirə bilməyəcəyik. Amma zaman gələcək, bu qələbənin böyüklüyü, nəhəngliyi onda görəcək. Məqsəd ondan ibarətdir ki, şagirddə, müəllimlərdə, bütün vətəndaşlarda milli mənəvi ruhu qaldırmaq. Mən bir epizod deyim sizə, deməli, Mirzə Əlisbaş Sabir məni kimi kasıb olub, öləndən sonra onun əsərləri qalır. Abbas Səhər onun əsərlərin kitab halına çap eləmək üçün elan verir. Elan verib ki, pul toplansın, həmin pulla Mirzə Əlisbaş Sabirin kitablarını çap eləsin. Cəmi cümləti 26 manat pul yığılıb. Ondan yardımda döydü, biri hansısa şairin qızı verib 5 manat, qalan şagirdlər 30 qəpi, 50 qəpi, nəysə. Abbasat bu yadı davam elətdirib, istirahat mərkəzinə gedib, orada da elan verib. Həmin elanda erməni qadın da var. Erməni qadın şeirə baxıb görüb ki, orada var, cin görürəm, şeytan görürəm, qorxmuram, harada müsəlman görürəm, qorxuram. Dərhal bu cümləni görən kimi deyib o kitabı mən çap elətdirəcəm. Yəni deməyim olur ki, bizdə milli mənəvi ruh olmalıdır ki, biz düşmənimizin düşmən olduğunu xatırlayaq. İndi bu hadisənin, Qarabağ hadisəsinin baş verdiyi tarixi bilirsiniz. Birinci Qarabağ müharibəsi 91-ci ildən 94-cü ilə qədər davam elədi. 94-cü ildə atəşkəs elan olundu, lakin atəşkəs kəsilmədi. Azərbaycan Respublikası diplomatiyası uğurlu fəaliyyət göstərdi. BMT tərəfindən 4 dənə yerinə yetirilməyən qətnamə qəbul edildi. 822, 853, 874, 884. Lakin Azərbaycan diplomatiyası bütün möhtəbər qurumlarda, bütün möhtəbər tədbirlərdə Qarabağ Azərbaycandır, Qarabağ torpağı Azərbaycana qaytarılacaq elan edirdi, bəyan edirdi. Erməni bu gündə, deməli bizim bu zəfər günümüzə doğru gedən tarixdə mübarizin rəmzi 2010-cu ildə, aprel döyüşləri 2016-cı ildə, Tovuz döyüşləri 2020-ci ildə. Bütün bunlar bizə göstərirdi ki, biz Qarabağ torpağını geri qaytara biləcəyik. 27 sentyabr 2020-ci ildə Azərbaycan Respublikası Prezidenti Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında erməni təcavüzkarlarına qarşı əks sandığa hücumu başladı. Bütün Azərbaycan əhalisi, məktəbliləri, vətəndaşları, müəllimləri, şagirdləri, aktyorları Azərbaycan Respublikası Prezidenti ətrafında sırt birləşərək dəmir yumruq altında əməliyyat etdi. Həmin əməliyyat birlik olduğu üçün, ordu, prezident, vətəndaş birliyi olduğu üçün 45 gün ərzində layiqətlə, şərəflə yerinə yetirildi. Bu deməli, qələbənin qazanılmasında birinci növbədə biz şəhidlərimizə, şəhidlərimizin valideynlərinə, qazilərimizə, qazilərimizin valideynlərinə borcluyuq. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev özü belə bir bəyanat verdi ki, əgər nə qədər pualarımız olsa da, nə qədər tanklarımız olsa da, nə qədər təyyarələrimiz olsa da, ancaq və ancaq düşmən üzərinə gedən əsgərdir. Düşmənin üzərində qələbə çalan əsgərdir. Düşmən üzərində bayrağı qaldıran əsgərdir. Ona görə biz hər birimiz şəhidlərə borcluyuq.
Biz xoşbəxt, yəni mən Züyüz kəndi haqqında demək istəyirəm ki, həm məktəbimizin, həm ümumi kəndimizin bu zəfərdə, bu qələbədə payı var. Belə ki, məktəbimizin məzunları Bünyadəli Pələngöv, Lətif Ağayev, Tahirli Şahin, Teybov Çərkəz, Aliyev Mehman, yəni biz qürurluyuq. Ona görə qürurluyuq ki, bizim bu qələbədə böyük bir pay var. Bu günləri yenə təşkil edəmək istəyəm, sözüm burada gücü çatmır, hansısa valideynə təsəlli verəsən, hansısa qələbədən, uğurdan danışanda valideyn təsəllansın, buna sözüm gücü çatmır. Amma bu günləri Azərbaycan Respublikası Prezidenti azad edilmiş torpaqlarda bərpa işlərini aparır, şəhid aydınlarına, qazilərinə yüksək səviyyədə təminat verir. Ona görə də hər birimiz yenə də ikinci Qarabağ müharibəsində şəhid olanların ruhu qarşısında baş əyirik. Bütün şəhidlərin ruhu qarşısında baş əyirik. Qazilərə Allahdan sağlamlıq diləyirik. Bir daha bu tədbirin keçirməsi sizin mənəviyyatınızın yüksəlməsi içindir. Buna elə bir şablon baxmaq lazım deyildi. Allah şəhidlərimizi rəhmət olsun, diqqətinizə görə minnətdarıq. Düşmən fikirləşmədi ki, Türkün torpağına göz dikənir, gözünü oyandırır. Söz, vətənimizin gələcək vətənpərvar övladları, şagirdlərimizin. Çıxış üçün söz verilir, məktəbin 11-ci sinif şagirdi Elminə Hüseynliyə. Buyursun. Hər bir iştirakçıları, hər birinizi salamlayıram. Bugün Zəfər gününə aid keçirilən tədbirdə mən də öz çıxışımı sizlərə təqdim edirəm. 2020-ci il, 12 iyun, Tovuz döyüşləri. Xalqımın 30 illik həsrətinə son qoyan o möhtəşəm günü başlanır. Bu döyüşlər 2-ci Qarabağ müharibəsinin başlamasına bir qıvılcım oldu. 27 sentyabrdan başlayaraq Qarabağ uğrunda döyüşlər başladı. Azərbaycan xalqı vahid bayraq altında yumruq kimi birləşdi. Ali Baş Komandan İlham Əliyev cənabları orduya döyüş əmrini və şanlı ordumuz torpaqlarımızı işğaldan azad etməyə başladı. 30 ot həsrət çəkən xalqı Azərbaycan əsgəri üçün arxa cəbhədə birləş oldu. Daim onlara sevgisini, dəstəyini hiss etdirdi. Artıq xalqın içində illərlə saxladığı ümid gerçəkləşməyə başladı. Artıq insanlar bilirdilər ki, qarşıdan gələn bayramı Qarabağda qeyd edə biləcəklər. Artıq bir daha, inşallah gələn il bu bayramı Qarabağda qeyd edəcək sözləri sadəcə sözlərdə qalmayacaq. Artıq öz açarlarını açacaqdır. Çünki bu millətin güvəndiyi ordusu əsgər var idi. Hansı ki, o əsgər canı bahasına belə olsa, torpaqlarımızı işğaldan azad etməyə and etmişdi. İşğalda olan şəhərlərimiz, kəndlərimiz, qəsəbələr, strateji əhəmiyyətə malik olan yüksəkliklər ard-ardan mənfur düşməndən azad edildi. 27 sentyabrdan 9 noyabra kimi 44 gün ərzində 5 şəhər, 4 qəsəbə, 286 kənd işğaldan azad oldu. İllərlə masalarda həll oluna bilməyən məsələ Ali Baş Komandanın əmri ilə həll olunmağa başladı. 28 il sonra Şuşa məscidindən azan səsləri eşidilir. İllər sonra Azərbaycan xalqı tutduğu mövqedən, statusdan asılı olmayan birlik olduğunu bütün dünyaya eşidilir. Azərbaycan haqq səsini bütün dünyaya çatdırdı. Hər kəs Qarabağ Azərbaycan şüarı altında birləşdi. Təbii ki, o günlərlə mənfur düşmək yenə Azərbaycan xalqını bezdirmək, incitmək istədi. Yenə sivil insanların yaşayış məntəqələrinə bombalar yağdırdı. Gəncə və Bərdə şəhərlərində sivil insanlar qətlə yetirildi. Bir daha Azərbaycan xalqı Qarabağ uğrunda şəhid edildi. Amma bezmək, əyilmək, beli bükülmək, bir daha şəhid anası vətən sağ olsun dedi. Və o möhtəşəm zəfər gününü 10 noyabr tarixində Ali Baş Komandan xalqa çıxışı zamanı hatırladı. Millət 24 saat zəfəri atəşfəşanlar, küçələrə tökülərək qeydir. Zəfər sevincini hər kəs əl-ələ birlikdə qeydirdi. Çünki həsrət bitdi. Hər kəs göz yaşına boğularaq qarşıladı bu ayrıq. İllərdir gözlənilən qələbə gününü yaşadı millətim.
Bu qələbəni Azərbaycan ordusuna, əskərinə, şəhidinə, şəhid anasına borcluyuq. Varlıların qarşısında baş əyib, bizə bu sevinci yaşatdıqları üçün təşəkkür edirik. Bu millət şəhidlərimizin qanı, torpağı... Şəhidlərimizin qanı... Bu torpaqla şəhidlərimizin qanı millətin əzmi ilə yenidən çiçəkləndi. Yenidən o torpaqlarda Azərbaycan muhiti səslənib, üç rəngli bayraq dalğalandı. İllər öncə qisas qiyamətə qalmaz demişdik. İllər öncə Xocalıda tökülən uşaqların, qocaların, qadınların qanını yerdə qoymayacaq demişdik. Və etdik. Yaşasın Azərbaycan əsgər, yaşasın Azərbaycan xalq, yaşasın Ali Baş Komandan, Qarabağ Azərbaycan. Mən şeytanın ümidini üzən millətə Dünyanı üstümə qaldırdın yetər Dünyanın dərdinə üzən millətə Dünyanı torpağından ey yalı düşmən Mən şeytanın ümidini üzən millətə Dünyanı üstümə qaldırdın yetər Dünyanın dərdinə üzən millətə Bu dünyanın Thank you.
gələnlər çox gözəl danışdılar. Bir məsələni tez-tez vurğuladılar. Mən də onu təkrar edirəm. Həqiqətən Azərbaycan tarixində bugünkü qədər unudulmaz gün olmamışdır. Bu sözü önə-dönə təkrar eləmək lazımdır. Çünki gələcək tarixlərimizin ən şanlı səhifəsi olacaq. Çox tədqiq olunacaq. Çünki elə bir şəraitdə bu qələbə oldu ki, hər tərəfdən Azərbaycan dövləti təklənmişdir. İstər siyasi cəhətdən, istər jurnalistika sahəsində, istər də müharibə sahəsində. Yəni, hər tərəfdən elə bir şey sıxışdırılmışdır. Lakin buna baxmayaraq, Azərbaycan dövləti, Azərbaycanın başçısı, Ali Başkomandanımız bütün bu işlərə əvvəlcədən elə bir şey hazır olmuşdur. Və bu müharibələrin gedişi zamanı ilk gedişlərdən məlum oldu ki, demək, satqınlar fəaliyyət göstərir. Və bu satqınlar bundan birinci göründü ki, cəhbələrdə təşkilatımız hərəkət etdikcə nəyisə, nəinki yaxşı xəbərlər gəlir. Hətta onların çoxunun demək, qətlinə ermənilər şərait yaradır ki, yəni burada bizim öz xain millətlərimiz içərisində daxilində olan xain adamların da rolu vardır. Və hətta müharibənin bitişi zamanı həmin adamları Ali Başkomandanımız vəzifədən azad edir. Bu tarixi hazırlanmış iş idi. Yəni, bütün minisi qrupunun tədbir, yaxın tarixə bir balaca nəzər salmaq lazımdır. Məsələn, minisi qrupunun tədbirləri indi görürsünüz, bax, necə özlərini göstərirlər. Amerika kimi, Fransa kimi dövlətlərə bizim taleyimizi həll eləməyi tapşırmışlar. Lakin bu insanlar əslində bizlə qatı düşməndir, tarixi düşmənimizdir. Çünki 1988-ci ildən elə bir səlib yürüşü Azərbaycanla başlandı. Mən yaxın tarixə bir nəzər salmaq istəyirəm. Məsələn, Ağam Bəfqanın adi bir məqaləsi çap olunduqdan sonra demək, Dağlıq Qarabağ iqtisadi cəhətdən daha əlverişlidir Ermənistana birləşməsi. Bu məsələ, elə biləsən, bu hazırlıqdır bu işə. Bunların erməni şovinizmlə, Rus şovinizmin birləşməsi elə bil bu məqalanın önündə göstərdi və tədricən erməni portları yarandı, gizli erməni portları yarandı və bunların arxasında da Rus silahları vasitəsilə silahlandırdılar. Lakin o vaxtki bizim rəhbərlərimiz, yəni istər Vəzirov olsun, istər Ayaz Mütəllib olsun, cəbhə boyu, yəni Ermənistana sərhəd olan ərazilərdə hətta ov tüfənglərini yıldırırdı. Yəni tam bizim o vaxtki rəhbərlərimiz tam müharibənin gələcəkdə nə baş verəcəyini görmür. Ali Başkomandanımız, bax, ondan əvvəl Ulu Öndərimiz Heydər Əliyev hakimiyyətə gəldikdən sonra bu məsələlər tam təhlil olundu, aydınlaşdırıldı. Minski qrupunun hiləgər bir qrup olduğunu bilə-bilə, buna özlüyündə inam göstərsə də tədricən müharibəyə hazırlığı bərpa elədi, tədricən silahlanma yaradıldı, iqtisadi cəhətdən ölkə gücləndi və hazırlanmış bir döyüş müharibə zamanı gördü ki, doğrudan Azərbaycan çox güclü dövlətdir. Bugünkü gün elə bir tarixi gündür ki, bu göstərdi həmin məsələni ki, Azərbaycan dövləti varlığını sübut elədi və bütün dünyaya bəyan elədi ki, yəni biz belə bir dövlətdir, biz belə döyüşkən xalqıq. Bizim belə əsgərlərimiz var. Məsələn, müharibədə şəhid olanların birinin valideyni də məndən üz-üzə əyləşir. Onlar, bəli, söz yox. Çox çətin məsələdir, övlad itirmək. Çox həddindən çoxsa, amma fəxr eləməlidir ki, bugünkü zəfər bayramında onun övladının böyük əməyi olub, zəhməti olub və bu qələbədə onların ən böyük payı var. Mən 20 yanvar hadisəsini sizin yadınıza salmaq istəyirəm. Təsəvvür edin, ermənilər sərhədimizi poza-poza Azərbaycana təcavüz edir-eliyə, hələ onda istəyirələr var ikən. Bizdə, deməli, yanvar qırğını yaratdılar. Fövqəladə vəziyyət yaratdılar. Çünki Qarabaçar özü də dövlət xadimi kimi yox, bir xain kimi satılmışdır. Çox ağır hadisələr baş verdi. Xocalı qırğını, ondan başqa digər bəd hadisələr. Məsələn, Xocalı qırğını danışan şahidlər elə də söhbətlər edir ki, hətta bir deyiş erməni kimidir burada? Əsas fəaliyyət göstərən Ruslardır, Rus şövqünüdür.
İnsanları bir-birinin karşısında, atanı kardeş, atanı balaya öldürdürürler, bazını kardeşe öldürdürürler. Yani bak, eləməyəndə bu tədbiri, dərhal da hamısını güləliyirlər. Mən bugünkü gün haqqında çox danışmam olar, gələcədə çox söhbətlər olacaq, tarih kitablarında qeyd olunacaq və məndən əvvəl danışan yoldaşlar da çox gözəl təhlil edilər. Mən qısa demək danışmaq istəyirəm, vaxtınızı almaq istəmirəm. Mən bütün sizin hamınızı təbrik edirəm bugünkü gün münasibətilə. Bütün Ali Baş Komandanımıza Allahdan ömür diləyirəm və gələcəkdə də xalqımızı qorusun və Cənubi Azərbaycan da bizim kimi azad olsun və bizim demək necə özün tərəfdaşlığını göstərdi, bizlə bir dövlət olsun. Sağ olun.
dəli xoş soraqlayam Talaşa, xalışam, ləzbiyəm, qatam dağlayam Buğalı, şirvanlı, qarabağlayam Zəfərlər qazanmış türkün oğluyam Əzəndə bu yurda elə bağlayam Şirvanlı, Qarabağlı ya Zəfərlər qazanmış Türkiyə